么擅长。Şərəf və həqiqəti tatlandırın və mən əliyyətin çeynəndir. Bütün siyasi ictimai təşkilatların xalqın böyük ehtiyacı var ki, onların ən az milli amalları, vətən məsələsində, torpaq məsələsində və milli dəyərləri, bu dəyərləri, Azərbaycan xalqın milli dəyərlidir. Heç olmasa bu milli dəyərlərdə bir araya gəlir, bir gəzindədir, bir gəzindədir. Biz yürüyüş təyin eləmişdik. 300 metrini ilə satırdı. Amma... Gəl yürü bə, acınlar iş müsabiyyə qutaranda alırlar, indi yox. Açıqlama qutaranda alırlar. Eşitdilər də yanıq bəyə səbləşməyin. Hal-hazırda Dilfət Əlçi bəyin bir illik yübləyi ilə münasibəti ilə məzarı üstündən yürüş edir bəyə sərəkatı. Bir dəqə gözləyin. Thank you.
Allah Hal-hazırda yürüyüş devam etmektedir. Değerli tamaşaçılar, yayınımızı paylaşın, daha çok insan izlesin. بسم الله الرحمن الرحيم اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات إلى روح المرحوم المغفور المبرور المنبيين بحق محمد وآله الطيبين الطاهرين بحق سورة المباركات الفاتحة من الصلوات أبي الفضيل شبه روح شاد بسم الله Thank you.
etdiniz? İlahi rəhmətin var. Allah mən sənə rəhmət edin. Əndər olun. Bu da izi verdim aslında. Hörmətli xanımlar və bəylər, hamınıza təşəkkür edirik. Hörmətli təşkilat rəhbərləri, hörmətli media nümayəndələri və hörmətli ziyarət iştirakçıları. Hamınızı salamlayırıq, hamınıza da dərin minnətdarlığımızı bildiririk. Bəyəz hərəkatın bu birlik və bütövlük təşəbbüsü belə deyək, son illərin son 2 ildə Rəyəs Hərəkatının öz fəaliyyət istiqaməti üzrə birlik və bütövlük Rəsulzadə və Əbdülvəz Elçi Bəyqəyələrin davamçıları olaraq bir fəaliyyət sərgiləmişi siyasi və ictimai meydana bu şəkildə bu fəaliyyət növbə çıxmışıq. Bununla yanaşı belə deyək, bizim davamlı olaraq artıq bir ildən artıqdır ki, Vahid Milli Bilgiz İttifaqının yaranmasına dair fikirlərimiz istər, sosial şəbəkədə istər, media üzərindən yayılmaqdadır. Ölkənin siyasi milli düşərgəsinin bütövlükdə bütün ictimai siyasi təşkilatları, milli xətti olan, milli yolda olan və bütövlük uğrunda mübarizə aparan bütün təşkilatların ümumili bir bildiyinə nail olmaq məqsədindəyik. Və bu, bugünkü tədbirdə 24 gün Əlfəz Elçi bəyin doğum günü və Türklük günü münasibəti ilə biz ilkin bu birliyə bir addım atdıq. Və birlik bir yürüyüşü müəyyən etdik, qərar verdik. Biz də çox təəssüflər olsun ki, hökumətin bu 200 metr qısa məsafəli bir yürüyüşümüzə nəsə bir qısqancılıq və yaxud da hansı bir məsələ ilə əngəl olundu. Əks zavab olundu. Amma ona baxmayaraq, bizim məqsəd yürüyüş, məqsəd siyasi və hərəkatımızın təbliği deyil, siyasi məqsəd güdülmək deyil. Bizlər əsas önəmli olan məsələlər odur ki, bu xüsus olaraq Rəsulzadə və Elçilər yolunda olan, Kitab Azərbaycan ideyası yolunda olan, Böyük Turan yolunda, mübarizəsində, davasında olan tərəflərin, fikir adamların, ziyalıların, İctimai siyasi bütün təşkilatların ümumilli bir birliyinin əsasını qoyaq. Əlfəz Elçi bəy, hər şəhs, bütün millət də bilir ki, barışçı, birlikçi, bütövçü bir türk, böyük bir nəhət türk lideriydi və o millətini bütöv bir görmək istəyirdi. Bu bütövlük bizə nələr verə biləcək? Bugün bizim, belə deyək, hər bir təşkilatın bir-birinə qarşı hər hansı bir fərqli düşüncələri, fərqli fikirləri ola bilər. Hətta ziddiyyətləri də ola bilər. Amma mütləq və mütləqdir ki, bu milli amalları, milli dəyərləri, xüsus olaraq vətən davasında, ideya məsələsində, ideya ətrafında bu həmin milli demokratik düşərgə istər hökumətinə, istər düşmən qüvvələrinə sübut eləməlidir, təsdiq eləməlidir ki, bizləri parçalaya bilərsiniz siyasi məqsədlər uğrunda. Bizləri hər hansı bir məsələdə parçalaya bilərsiniz, amma vətən məsələsində, millət məsələsində, milli amallar, milli dəyərlər məsələsində, ümumilli bir məsələlərdə biz bir aradayıq bir yerdəyik. Biz bunu sərgiləmək, bunu cəmiyyətə nümayiş etdirmək və çox doğrudan da bu haradasa bir aylıq kampaniyada əksər təşkilatlarla, əksər təşkilatlarla biz özdə heç kimi seçmədik. Bu kiçik təşkilat, bu böyük təşkilat, bu aparıcı təşkilat, bu yeni təşkilat deyə bir məsələ yoxdur. Ölkənin öndə olan siyasi aparıcı təşkilatlarından tutmuş yeni nəsil milli milli təşkilatçı da formalaşmış yeni nəsil gənclər təşkilatına qədər hər kəsə, heç kəsə ayırmadan, heç kəsə bölmədən hər kəsə müraciətimizi həm rəsmi şəkildə, həm şifahi şəkildə, həm də media və sosial şəbəkələr üzərində müraciətimizi bildirmişik. Çox böyük dəstək oldu, rəsmi görüşlərimiz oldu. Baxmayaraq ki, bəzi təşkilatlar qərarlarının arxasında durmaqda biraz zorluq çəkdilər. O bizə və yaxud da burada təmsil olan təşkilatlar üçün heç bir şey yaratmaq. Hər kəsin fikrinə də, münasibətinə də, düşüncəsinə də, qərarına da böyük hörmətli yanaşırıq, anlayışla qarşılayırıq və bu davamiyyətlə, bu yanaşma ilə bu cürdə davam olunmalıdır.
bu yanlarda o gəldi, bu belə məsələlər ortadan qalxmalı. Əslində bununla biz hesara gedib çıxanmarıq. Yəni yenə də qeyd edirəm, önəm daşıyan məsələlərin biri budur. İstər bütün hallarda bir-birinə qarşı, hətta zidd olan təşkilatlar belə milli damarlar, milli dəyər. Bu gün Əlvəz Əsbəy Azərbaycan Türkiyə üçün milli bir dəyərdir. Azərbaycan xalqı üçün milli bir dəyərdir. Əgər bu təşkilatlar, bu yolda olan tərəflər, bu yolda olan insanlar ən az bir gündə və yaxud da bir-iki saatda öz birliyini nümayiş etdirəmirsə, onda biz hara gedəcəyik, bu milləti hara aparacağıq, bu vətəni necə xilas eləyəcəyik, bu torpaqları necə xilas eləyəcəyik. Və bu amadla, bu anlamla biz bu məsələlərə bu təşəbbüsümüzü məqbul saydıq və bu təşəbbüsü də çox hər tərəfdən, bütün təşkilatlardan, ölkə daxilindən, ölkə xaricindən, bütün təşkilatlardan bir dəstək gəldi. İştirak edənlərə də, etməyənlərə də dərin və çox dərin minnətdarlığımızı bildiririk. Biz əminik ki, bunun davamı olacaq. Biz əminik ki, bu birliyimizin bir təməlidir, bir addımıdır. Maradın. İnşallah yaxın gələcəkdə Bəyəz Hərəkatın və belə deyək ki, digər milli qüvvələrin, xüsusilə olaraq milli demokratik qüvvələrin vətən üçün, millət üçün bir araya gələcəyini heç şübhəmiz yoxdur. Tam da əminik ki, bu məsələni başlatmışıq və sonlandıracaq. Tanrı hamımızdan razı olsun, Əlifəz Elçi Bəyə Allah rəhmət eləsin. Əlifəz Elçi Bəy yolunda olanlara, bütün Elçi Bəy sevərləri bayramın təbrik edir. Belə deyək, əslində, tədbirin təşəbbüsü olsaq da belə, biz bunu hər kəsə də nümayiş etdirdik ki, biz öz soy kökümüzə, bizdən deyək, yaşlı və təcrübəli mübarizə yolu keçmiş bütün təşkilatların rəhbərlərinə hər anlamda, məsələtlərindən tutmuş hər məsələdə yaxınlıq edirik. Əslində, burada deyək, təşəbbüskər olduğumuzuna baxmayaraq, biz belə deyək, Milli Azadlıq Hərəkatının, xüsusilə olaraq Əbülfəz Elçi bəyin ən yaxın silahdaşı və doğrudan da bugünə qədər özündə milli prinsipləri qoruyub saxlayan bir təşkilat olaraq Klasik Xalq Cəbhəsinin başqanı Hörmətli Mahmud Mirəlioğlunu əslində mən belə deyək də təşrif elədim, çünki fərqi yoxdur, biz siz deyə məsələ yoxdur, bu təşkilat, bu məsələni hamımız təşkil eləmişik. Bunları biz yox, sizlər yox, Əbülfəz Elçi bəy faktorunu təşkil edir. Əbülfəz Elçi bəy üçün bura yığılır. Burada Hürrə Əliyev üçün, Bəyəz Hərəkatı üçün, Bəyəz Hərəkatı bir təşkilat üçün yox. Bu təşkilatların dəyəri ondadır ki, bəli, Əbülfəz Elçi bəyə öz etimadını, öz rəğbətini yüksək maaşıq etdirlər. Bu baxımdan Mahmud bəyə üzr istəsin ki, ondan öncə mən bir təşkil elədim. Amma Mahmud bəy hər məsələni, proseduraları, müəyyən əsərləri daha bizdən gözəl biri, onu qoruyan bir tərəfdir, bir şəxsdir. Buyurun bəy. Sağ olun, təşəkkürlər. Bir dəqiqə, başım. Əli dövlətin himniyindən, biz Azərbaycan Respublikasının dövlət himniyindən bu tədbirimizi davam elətdirək. Azərbaycan, Azərbaycan, Eyvəhə bağırlardır şanlı vətənin. Sənə ötürü qan döşməyə kömdə qadırsız. Üzərin qaylarından mənə söz qarışar. Üzərin qaylarından mənə sən olasan Gülüstan, sənə ərədə qurulan, sənə min bir məhəbbət, sinəndə tutmuş məkan, namusunu hissetmələ, ayrarını yüksətmələ, namusunu hissetmələ, cümlə gəl.
Hörmətli bəy, hörmətli xanımlar, hörmətli bəylər. Siz zəhmət olmasa media öz yerinizi kənardan durun. Öz yerinizi tutun, öz yerinizi sağda solda tutun. Bura gələn insanların hamısına, böyükdən kiçiyə, hər kəsə bayramınız mübarək olsun deyirəm. Bayramın mübarək olsun Azərbaycan xalqı, bayramın mübarək olsun Azərbaycan vətəndaşı. Bayramınız mübarək olsun dünəndən bu günə və bu gündən də sabaha bu müqəddəs məzarı ziyarət eləmişlər, eləyənlər və eləyəcəklər. Hər kəsin bayramı mübarək olsun. Bugün çox böyük bir tarixi gündür. Bugünkü gündə bu məzar önündə iştirak edən insanların titulundan, yaşından, siyasi mənsubiyyətindən asılı olmayaraq, cinsindən asılı olmayaraq bir adı var. Ziyarətçi, zəvvar. Başqa adı yoxdur. Ziyarətə gələn insan da bütün qaydalara əməl eləməlidir. Və bu qaydalardan da birisi çox müqəddəs olan bu məzarın kənarında məzarın sərhəddini müəyyənləşdirməkdir. Mən bunu hər dəfə deyirəm, xahiş edirəm. İndi bəziləri canlı yayımla bunu yayırsınız. Bunu bizdən əvvəl, bizdən sonra, hətta bizlə bir yerdə iştirak edənlər bu sərhədləri çox zaman pozurlar. Bu doğru deyil. Ziyarət elədiyimiz məzarın sərhəddini bilməliyik. Ziyarəti qəbul edən insanlar bunu bilməlidir. Amma nə etməli ki, mən də istəyərdim ki, bu cür danışmayım, amma məcburam ki, Azərbaycan bir imansız cəmiyyət olduğuna görə bugün. Azərbaycanı idarə edənlərin imanı olmadığına görə biz də biraz onlarla həm vətəndaşıq, bu məmləkətin vətəndaşıyıq deyə bizə də bəzi məsələlər sirayət eləyir. Bugün elə bir tarixi gündür ki, bu günü Azərbaycan türkü, Azərbaycan vətəndaşı, Azərbaycanın bütövlüyünü istəyən, Azərbaycanın sabahını, türk dünyasının bütövlüyünü istəyən, Turanı istəyən hər kəs və bizdən sonra gələn hər kəs bizdən sonra da xatırlayacaqdır. Bugün Əbülfəz Elçibəyin dünyaya gəldiyi gündür. Elçibəy elə bir gündə dünyaya gəldi ki, həmin gün Sovetlər Birliyində həm də ilk seçki günü idi. SSRİ Ali Sovetinə birinci dəfə seçkilər seçildirdi 24 iyun 1938-ci ildə. Elçibəy elə bir ildə dünyaya gəldi ki, sanki estafeti qəbul elədi. Həmin ilk türk dünyası öz böyük bir oğlunu Atatürk'ü uğurladı. Atatürk dünyasını dəyişdi Elçibəy dünyaya gələndən bir neçə ay sonra. Yəni bir estafetin, bir əmanətin qəbulu və təhvil təslimi sanki baş verdi. Həyatda, dünyada təsadüfi heçində yoxdur. Elçibəyin bugünkü gününü qeyd eləyərkən biz dünənki günü də xüsusi qeyd eləməliyik. Dünən burada ziyarətçilər vardı, gənclərimiz ziyarət edirdi. Dünən türk dünyası üçün, Türkiyə Cumhuriyyətimiz üçün çox önəmli bir gün idi. Dünən ağlın, zəkanın, demokratiyanın qalib gəldiyi gün idi və dünənki gün münasibəti ilə də Elçibəyin də ruhu şaddır və hesab eləyirəm ki, ən böyük demokrat Azərbaycanın və türk dünyasının ən böyük demokratının ruhu şaddır ona görə ki, Türkiyədəki dünənki seçicilər bir daha qələbə ilə başa çatdı. Bizim insan olaraq, vətəndaş olaraq milli kimliyimizi, dövlətçiliyimizi Elçibəydən öyrəndik. Ona görə də biz bu günün adını da həm təşkilat olaraq, sonra isə bir qurum olaraq, toxlum olaraq, birinci uluslararası Elçibəy formu olaraq, sonra da bütün Azərbaycan cəmiyyəti və türk dünyası olaraq türklük günü kimi qeyd elədik. Tarixdə bunu bu cür qeyd elədik. Düzdür, Türkiyə Cumhuriyyətində də türklük günü var. Deyək ki, gənclər spor günü, türklük günləri var. Biz də bu günümüzü özümüzə görə qeyd elədik ki, bugün xüsusi olaraq Azərbaycan üçün, Azərbaycanda türk kimliyini tanıyanlar üçün çox önəmli gündür. Və qonaqlarımıza da təşəkkür edirik, gəlib yetişdiklərinə görə onları da təbrik edirik. Əslində bu təbrik hamımıza aiddir. Və ona görə də bugünkü günümüzün, bugünkü ziyarətimizin çox böyük önəmi var. Kimin harda necə, hansı bayraq altında, hansı təşkilatın adı ilə ziyarət eləməsindən asılı olmayaraq bizim bir ziyarətgahımız var. Bir müqəddəs məbədimiz var və hamımız orada çox böyük hüzura qoşuruq. Elçibəy hüzurunda hamımız hüzurda oluruq. Hansımızın hansı siyasi mənsubiyyətdən asılı olmayaraq, harda olmasından asılı olmayaraq, Elçibəy komandasında olub olmamasından asılı olmayaraq hamımız özümüzü Elçibəyçi hesab eləyirik və bu hər kəsə də aiddir. Özünü Elçibəyçi hesab eləyən, demokrat hesab eləyən, millətin övladı hesab eləyən, bu vətənin, bu dövlətin övladı hesab eləyən hər kəsin bayramıdır bu. Və hər kəsin bayramı mübarək olsun. Biz çox zaman burada Elçibəyin ruhu şad olsun deyirik. Elçibəyin ruhunu biz əməllərimizlə şad eləməliyik. Elçibəyin ruhunu biz bütövlüyümüzlə şad eləməliyik. Elçibəyin ruhunu biz Azərbaycanın bütövləşməsi ilə, cəmiyyətimizin bütövləşməsi ilə
mütləq və mütləq şad eləməliyik. Başqa çıxış yolumuz yoxdur. Biz bu bütövlüyü əldə eləməsək, torpaqlarımızı işğaldan azad eləyə bilməyəcəyik. Biz bu bütövlüyü əldə eləyə bilməsək, Azərbaycanda demokratiyanın təntənəsini bərqərar eləyə bilməyəcəyik. Biz bu bütövlüyü əldə eləyə bilməsək, Azərbaycanda ədalətin, haqqın bərpasına nail ola bilməyəcəyik. Bizim bütövlükdə bütün uğurlarımızın hamısı bu bütövlükdən, bu birlikdən keçir. Qoy kimin nə deməyindən, necə deməyindən asılı olmayaraq, hər kəs bir daha, bir anlıq da olsa, bir çıxışın müddəti də olsa, bir gün də olsa, hamımız bir arada olaq, bütöv olaq, Rəsulzadənin və Elçi bəyin ruhlarını sevindirək, əcdadlarımızın ruhlarını sevindirək, Azərbaycan Xalq Cümhuriyyətini quranların və onu bərpa eləyənlərin və bütün şəhidlərimizin ruhlarını sevindirək. Bu bizim haqqımızdır, bu bizim borcumuzdur, bu bizim vəzifəmizdir və biz bunu mütləq və mütləq yerinə yetirməliyik. Əks təqdirdə bizim öz böyüklərimizin yanına getməyə haqqımız az olacaq. Gedəndə belə üzümüz ağ olmayacaq. Bütün bunları nəzərə alaraq bir daha hamınızı təbrik eləyirəm. Bu başlanan prosesin, bu təşəbbüsün, təşəbbüslərinə də, ideya müəlliflərinə də təşəkkür eləyirik. Amma bundan qabaq da bunlar var idi, bundan qabaq da bu təşəbbüslər olurdu. Amma nə yaxşı ki, nə mutlu bizə ki, yenə də biz bir aradayıq, bir gündə ayrı-ayrı saatlarda da olsa bir məqama, bir məkana gəlirik, bir yerdə Elçi bəy huzurunda baş əyirik. Ruhun şad olsun bəy. Bizi bu dünyada birləşdirə bilmədin. Hakimiyyətdə olanda birləşdirə bilmədin. Müxalifətdə olanda birləşdirə bilmədin. İnanıram ki, Allahın lütfü ilə inşallah ruhun da şad olacaq, bizi ideyaların birləşdirəcək, mütləq və mütləq biz bir arada olacağıq. Bu birləşməkdən ötürü çox elə böyük bir iş lazım deyil. Sadəcə bir təşəbbüs lazımdır, biraz ağıl lazımdır, biraz zəkə lazımdır, biraz da sabaha baxmaq lazımdır. Ruhu şad olsun bəyin, bayramınız mübarək olsun, ziyarətiniz qəbul olsun. Kimin səfətində dəyən ifadə varsa, bəyin huzurunuzda, huzurunda hamınızdan üzr istəyirəm. Sağ olun, bayramınız mübarək. Burada sərbəstlikdir ya. Dürrü bəy qabaqdan bu işin başlanğıcı dedi, özü də işləyir dedi. Məncə iştirak edənlər də Fənah bəy də, Aydın bəy də, Qaybala bəy də, Razı bəy də, daha görmədiyim kimlərsə varsa üzr istəyirəm. Kimlərsə istəyəcəksə, onlar da mən Rədin bəy də üzr istəyirəm. Rədin bəy də kim istəyərsə sərbəst şəkildə təşkil edə bilər. Nə üçün? Ona görə ki, bu məkan da bizə doğmadı. Burada hər şey ülvidir və burada hamı huzurdadır. Əsl Mən Hürrü bəy sizə təşəkkür eləyirəm ki, bu təşəbbüsü göstərmişsiniz və mən hesab edirəm ki, siz axşama qədər də aparıcılıq edib, hər bir kəsi təqdim edib söz verməliydiniz. Çünki bundan öncə bunu artıq etdiniz. Hörmətli xanımlar və bəylər, Əbülfəz Elçi bəy deyəndə mənim ağlıma üç fikir gəlir. Elçi bəy səmimiyyəti, Elçi bəyin siyasi səmimiyyəti, Elçi bəy ideyaları, Elçi bəy liderliyi. Bugün Azərbaycan siyasətində Elçi bəy səmimiyyəti danışılır və Azərbaycan siyasətinin ən səmimi siyasətçisi də Əbülfəz Elçi bəy olur. Məhz öz səmimi siyasətinə, siyasi səmimiyyətinə görə Azərbaycan xalqının ürəyində də özünə yer tutub. Bəli, bugün Əbülfəz Elçi bəyin siyasi səmimiyyəti Azərbaycan cəmiyyətində olsa, Azərbaycan cəmiyyəti düzəlməyə doğru gedəcək. Əbülfəz Elçi bəy ideyaları. Əbülfəz Elçi bəyin ideyaları tam olaraq həyata keçməyib. Demək olar ki, 10-15% həyata keçməyib. Amma Əbülfəz Elçi bəyin 10 aylıq hakimiyyəti dövründə bugün də fərq edəcəyimiz qanunlar qəbul olunub. Və bugün də biz həmin qanunların yerinə yetirilməsi ilə bağlı fərq edirik və Azərbaycan üçrəngli bayrağı bugün başımız üzərində dalğalanır. Azərbaycanın manatı hələ də Əbülfəz Elçi bəyin vaxtında milli valyuta ilə bağlı qərar qəbul oldu və bugün də milli valyutamız Azərbaycan manatıdır. Rus qoşunları Azərbaycandan çıxarılıb və Əbülfəz Elçi bəyin və Əbülfəz Elçi bəyin hakimiyyətinin xidmətləridir. Əfsuslar olsun ki, Əbülfəz Elçi bəyin ideyaları tam olaraq həyata keçməyib və bugün Əbülfəz Elçi bəyin ruhu o zaman şad olacaq ki, Əbülfəz Elçi bəyin ideyalarını həyata keçirək. Və bu ideyaların başında dayanan bir fikir var, Azərbaycanın demokratikləşməsi.
Azərbaycan demokratik bir cəmiyyət olaraq qərb dünyasının bir parçası olan zaman Əbülfəz Yelçi bəyin ideyaları həyata keçirəcək. Dünyada az xalqlar var ki, bir neçə lideri ilə fərq edir. Bütün xalqların bir lideri olur və bir lideri ilə dünyaya da tanınır. Amma Azərbaycan fərqlidir. Azərbaycan xalqının iki lideri var. Məmməd Əmin Rəsulzadə və Əbülfəz Yelçi bəy. Və bu tandem bir-birisiz yaxşı görünmür, mən deyərdim. Onun üçün də Azərbaycan xalqı iki lideri ilə fərq edir. Azərbaycan xalqının iki siyasi lideri var, iki öndəri var, Rəsulzadə və Elçi bəy. Və Rəsulzadə Elçi bəy tandemini inkişaf etdirən zaman, onların niyalarını inkişaf etdirən zaman bu bütövləşəcək və onların arzu etdikləri Azərbaycan yaranacaq. Və hər bir insanın xəyallarında gördüyü, yuxusunda gördüyü, arzu etdiyimiz Azərbaycanda yaşaya biləcək. Allah Əbülfəz Elçi bəyə rəhmət eləsin, xanımına rəhmət eləsin və Əbülfəz Elçi bəy ruhu, Əbülfəz Elçi bəy məhəbbəti Azərbaycan xalqının qəlbində daima yaşayacaqdır. Yaxşı tədris edirəm. Bax, bu dərəcə başa düşürəm.